qanununa görə Azərbaycan Respublikasının Cəmiyyət Qatarlar Məcəlləsinin 211.2-ci maddəsinə əsasən Parisində protokol tərtib olunan 100 manat cərimə olunur. Qoyunucu vasitələrin istifadə etməlisidir. Sizin barəsində inzibati xəta protokol tərtib olunacaq, 100 manat cərimə olunacaq. Cərimə oldu. Söz kapalı yerlerde xüsusi vasitə olan maskalardan istifadə olunmalıdır. Ona göre biz geldik, size xəbərdarlıq edirik ki, içeri daxil olunan vətəndaşın müştərilərin heç birində maskası içeri buraxmazsınız. Deməli, barınızda protokol tərtib olundu və 100 manat cərimə olundu. Sizə sağ olun. Bir halda ki, respublikada koronavirus xəstəliyi davam edir. Qapalı şəhərdə olan bütün obyektlərdə içəridə olan müştərilərin hamısı ancaq maskanı da qoyulmalıdır. Aydın oldunuz? Aydın da. Siz bir halda ki, müəyyən elədik ki, siz bir qoruyucu vasitə olan maskada istifadə etmədiyinizə görə, deməli, Azərbaycan Respublikasının Cəmiyyət Qatarlar Məclisi 211.2-ci maddəsinə əsasən, barınızda protokol tərtib edirlər, onlara 100 manat cərimə olunur.